Axtarış sorğusu bir neçə formada yazıla bilər. Çox işlənən formalardan bir neçəsinə nəzər salaq. Sorğularda ingilis və rus sözlərindən, eləcə də söz birləşmələrindən istifadə olunur. Burada açar sözünün yazılması üçün istifadə edilən registrin əhəmiyyəti yoxdur. Məsələn, proqramlaşdırma dilləri. Sorğuda verilmiş sözlərdən heç olmazsa birinin olduğu sənədləri tapmaq üçün sorğuda or bağlamasından istifadə edilir. Sorğudakı sözlərin hamısının tapılması üçün and işlənir. Bu bağlamaların əvəzinə müvafiq olaraq şaqülü xətt və and simvollarını yazmaq olar. Məsələn, tərkibində distance və learning sözləri olan sənədlərin axtarışı üçün axtarış sahəsində gördüyünüz ifadəni yazmaq lazımdır. Distance and işarəsi learning. Tərkibində bu iki sözdən yalnız biri olan sənədlərin axtarışı üçün başqa ifadəni yazmaq lazımdır. Distance, şaqülü xətt simvolu, learning. Et xidməti simvolundan istifadə etsəniz, sistem yazdığınız sözlə eyni kökü olan sözləri də tapacaq. Dies xidməti simvolu açar sözünün bütün formalarının axtarışını təmin edir. Məsələn, dies simvolu, distance, et simvolu, learning.